Əziz izləyicilər, necəsiz? Əziz izləyicilər, bilirsiniz ki, mən YouTube-da təzə səhifə açmışam. Ünvan oyunda BS və bundan sonra sizin qarşınızda olacağam və Brawl Stars videoları gələcək. Dostlar, bu günləri biz indi klub açdıq. 58 min kupa indi açdıq. İndi açdıq. Və sizə hesabımı təqdim eləmək istəyirəm. Bu yeni oldu, YouTube-da yeni olduğuma görə hesabı təqdim eləmək istəyirəm. Burada birinci, gəl siz də buradan deyim. Shelly burada 1419 kupadır məndə. Bir prestij Mortis var burada. Mortis də 1100 1027'dir. Burada da 1000 kupa, niye bir kupa saymadım da, niye 1000 kupa şeyi Edgar, 1000 kupa Emz. Bundan sonra inşallah Nani, sonra Emz, Bibi saçdığımız işte. Bibi, Naciye falan kasacağıq. Öyle de var. Ama mən istəyirəm ki, Nani'ni kasandan sonra, 1000 kupa eləyəndən sonra istəyirəm ki, mən Rico kasam və Rico xoşuma gəlir və sizlərlə inşallah 1000 kupa falan, 1000 kupa karakterlər eləyərik. Burada susturumuz da var. Yəni qəşəng hesabımız var. Çox da oynaya bilmirəm. Amma sizin qarşınızda olacağam bundan sonra. Kulübümüzdəki Besmert Esport. Yəni bu kulübə gələnlərin adı Besmert olacaq. Məsələn, burada bir dənə bizim oğlanımız var. Yəni Besmert altdan xətt Qiyas. Sonra indi mən də adımı dəyişəcəm sizin qarşınızda. İndi sizin qarşınızda dəyişim. Ücretsiz. Sizin qarşınızda eləyək. Ayıp olmasın. Adımızı dəyişdirə biləcəm. Harada dəyişər var idi. Burada deyəsəm də baxım, zəhmət olmasa üzr istəyirəm. Yes. Gəlik bura. Gəlik. Bəli. Besmert altdan xətt Ülvi Besmert altdan xətt Ülvi. Mənim adım bu arada Ülvidir. Birinci yerdə bunu qoyuruq. Besmert altdan xətt Ülvi. Burada Ülvi. Və Besmert Ülvi adımı dəyişdirdim. Besmert Qiyas, Besmert Ülvi. Bundan sonra da adımızı dəyişəcəyik. Və klubumuza gələnlər yenidən deyirəm, adını Besmert qoyacaq və indidən də sizə deyirəm, kupa kasılır. Yaxşı davranırıq, söyüş söymürük. Söyüş söyən də ki, klubdən atırıq. Yəni atılmaq. 15 mindən üstüdür, amma mənimki azdır. Əvvəlki hesabım bundan çox idi. Ona görə də klubumuza gələnlər səbəb birinci Azərbaycan sıralamasına girəcəyik. Azərbaycan sıralamasına girmək üçün də ona görə də klub açdıq. Çox sağ olun. İnşallah görüşərik bir yerdə. Klubda oynayarıq. Çox sağ olun. Bu arada istək atmaq istəyənlər isə burada var. Deyirəm, timeless ulvi 4 dənə ulvi var. Yəni klubuma gəlmək istəyənlər Aydım da var. Aydımdan da klubuma girə bilər. Çox sağ olun. Allah razı olsun. Özünüzə yaxşı baxın.